Hər birinci, istərsə də 2-ci Qarabağ müharibəsindəki şəhidlərimizin, yaralılarımızın, qazilərimizin hər biri qürurumuzdur. 2-ci Qarabağ müharibəsindəki şəhidlərimizin ailələri və müharibə əlilləri də sosial dəstək proqramlarından yararlanacaqlar. Şəhid olan 2783 nəfərin hər birinin ailəsi dövlətə əmanətdir. Yaralılarımızın hər birinin yarasına mərhəm olmağa çalışacağıq. Bu dəfə də obyektivdə xüsusilə bu məsələyə toxunduq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Azərbaycanın bütövlüyü uğrunda 1-ci Qarabağ müharibəsində şəhid olanların ailələrinə və qazi statusu almış hərbçilərə verilən sosial ödənişlər 2-ci Qarabağ müharibəsində şəhid olanların ailələrinə və qazi statusu almış hərbçilərə də ödəniləcək. Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin tapşırığına uyğun olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinə müharibə iştirakçılarına, müharibədə yaralanmış hərbi qulluqçulara, erməni terrorundan zərər çəkmiş mülki şəxslərə operativ, əlçatan və şəffaf şəkildə sosial dəstək tədbirləri həyata keçirmək məqsədi ilə tədbirlər planı hazırlanmışdır. Tədbirlər planı icra üçün Dövlət Sosial Müdafiə Fondu, Dövlət Əmək Müfəttişliyi Xidməti, Dövlət Məşğulluq Agentliyi, Sosial Xidmətlər Agentliyi, Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi və Dost Agentliyi tərəfindən deməli, işçi qrupları yaradılmışdır və son bir ayda bu işçi qrupların vasitəsilə qeyd etdiyimiz kateqoriyadan olan 4000-dən çox şəxsə sosial dəstək tədbirləri həyata keçirilmişdir. Dövlət Sosial Müdafiə Fondunun aparatında və yerli qurumlarında da işçi qrupları yaradılmışdır və hal-hazırda da fəaliyyət göstərir. Bu işçi qrupları fondun 20 regional ərazi filialında şəhid ailələrinə yaradılmışdır 20 regional ərazi filialında və həmin şəxslər şəhid ailələrinin evlərini ziyarət edir, onlara göstərilən onlara diqqət və qayğı göstərir. Həmçinin onların sosial təminat hüquqlarının müəyyən olunması istiqamətində də işlər görür. Onlara tələb olunan sənədlərin yığılmasına köməklik edir və həmin sənədlərin təyinat aparılması üçün bizim müvafiq qurumlara yönləndirilməsini təmin edirlər. 2020-ci il oktyabr ayının 1-dən etibarən şəhidlərin ailə tərkibi deməli, tərəfimizdən məlumatlar toplanıldı. Onların ailə tərkibi haqqında məlumatlar və deməli, baza formalaşdırıldı. Təxminən 2200-dən çox şəhid hərbçilərinin məlumatları artıq bizdə bazada formalaşıbdır və həmin şəxslərin hüquqlarına baxılmaqdadır. Qeyd etdiyim kimi, şəhid ailə üzvlərinin müxtəlif sosial təminat hüquqları vardır. Prezidentin aylıq təqaüdün məbləği şəhid ailə üzvlərinin ailə üzvlərinə bərabər bölünməklə ödənilir. Burada deməli, prezident təqaüdün təyin olunması üçün şəxsin şəhidlik statusu, deməli, ona təqdim olunan araşda qeyd olunan tarixdən ödənilir prezident təqaüdü. Bir də bir məsələni qeyd etmək istəyirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində bir sıra göstərilən xidmətlərin avtomatlaşdırılması, elektronlaşdırılması və praktik qayda təyinatına üstünlük verilir. Xüsusilə də həssas əhali qruplarından olan və şəhid ailələrinə göstərilən xidmətlərin elektronlaşmasına üstünlük verilir. İlin əvvəlindən pensiya, müavinət, təqaüd proaktiv qaydada təyinata həyata keçirildi və bu günə dək təxminən 136 min şəxsə qeyd etdiyimiz proaktiv qaydada təyinatlar həyata keçirilmişdir və bir neçə gün əvvəl Milli qəhrəmanlara verilən prezident təqaüdü və şəhid ailə üzvlərinə verilən prezident təqaüdü də proaktiv qaydada təyinatına başlanıldı. İnformasiya texnologiyaları departamenti tərəfindən həmin şəxslərin reyestri formalaşdırıldı. Artıq onlara hər hansı bir quruma getməyə, hər hansı bir quruma üz tutmağa ehtiyac yoxdur.
Digər tərəfdən şəhid ailə üzvlərinə ailə başçısını itirməyə görə pensiya təyinatı hüquqları vardır, pensiya hüquqları və onlara deməli əlavə olaraq pensiyaların üzərinə 94 manat məbləğində əlavə hesablanır. Digər tərəfdən pensiya hüququ olmayan ailə başçısını itirməyə görə müavinət təyin olunur və adam başına burada da 80 manat məbləğində müavinət təyin olunur. Həmçinin şəhidin 16 yaşına çatmamış ümumi təhsil məktəblərində təhsil alanlar isə 18 yaşına çatmamış övladları üçün müavinət növü var, o təyin olunur. Bundan başqa şəhidin ailə üzvlərinə kommunal, nəqliyyat və digər xərclər üçün müavinəti var, o təyin olunur və dəfn üçün müavinəti var, o təyin olunur. Ümumiyyətlə, dövlət tərəfindən şəhid ailə üzvlərinin, milli qəhrəmanların, sosial cəhətdən həssas qrupların sosial, maddi rifahına daim diqqət yetirilir. Onlara göstərilən xidmətlərin keyfiyyətinin artırılmasına diqqət yetirilir və biz də çalışırıq ki, ümumiyyətlə, şəhid ailələrinin göstərilən xidmətləri keyfiyyəti yüksək olsun, onlar tərəfimizdən növbədən kənar qəbul edilir və bütün lazımi xidmətlər bizim tərəfimizdən onlara göstərilir. Qeyd edək ki, artıq bəzi sosial ödənişlərin operativ şəkildə həyata keçirilməsinə başlanılıb. Məlum olduğu kimi, döyüş əməliyyatları zonasından kənarda yerləşən ərazilərimizdə Ermənistanın təcavüzü nəticəsində dəymiş ziyanın aradan qaldırılması və eyni zamanda təcavüz nəticəsində həlak olan vətəndaşlara şəhidlik statusunun verilməsi ilə bağlı qanunvericilikdə dəyişiklik edilib. Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədr müavininin sözlərinə görə, həmin dəyişikliyə əsasən isə artıq şəhid olmuş mülki vətəndaşın 206 ailə üzvünə ödənişlər həyata keçirilib. 206 nəfərin 196-sına şəhid ailələrinə nəzərdə tutulmuş təqaüdlər, 51 nəfərə pensiya, 151 nəfərə isə müavinətlər təyin olunub. Prezident təqaüdü ilə təmin olunan ailələrdən biri də şəhid Orxan Əliyevin ailəsi oldu. 29 yaşlı şəhidimiz döyüşə 2 az yaşlı övladına əmanət qoyaraq getmişdi. Çox sağ olun ki, gəlmişsiniz, sağ olun, yəni qayğınızı göstərirsiniz. Orxan həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ müharibəsinin Şağan kəndinin ir, könüllü, ailəli şəhididir. Yəni, biz ondan fəxr eləyirik. Çox sağ olun ki, siz də öz qayğınızı göstərirsiniz. Orxan 29 yaşını ayın 19-u onsuz keçirdik. 1-2 gün bundan öncə biz Orxan 29 yaşını keçirdik. O könüllü getmişdi. Orxan bu evin yeganə kişisi idi. Atası, qardaşı yox idi. O getdi, könüllü getdi. Mən atamla fəxr edirəm. Mənim üçün atam çox qəhrəmandır. Şahan qəsibəsindən şəhid olmuş, deməli, Əliyev Orxan Ədalət oğlunun ailəsinə, ailə üzvünə prezident təqaüdü kartını təqdim etdik və ümumilikdə söyləyə bilərik ki, bugünə qədər təyinatı aparılmış 1600-ə yaxın şəhid ailəsi üzvünə pensiya müavinət və təqaüdlər təqdim olunub və bu proses davamlı xarakter daşıyır, bilirsiniz ki. Bundan başqa, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyi də noyabr ayının 18-dən etibarən şəhid ailələri, müharibədə yaralanmış şəxslər və onların ailə üzvlərinə psixoloji dəstək tədbirləri həyata keçirir. Sosial Xidmətlər Agentliyi tərəfindən bu tədbirlərə peşəkar psixoloq və psixiatrlar cəlb olunublar. Məlumat üçün bildirək ki, indiyədək itkin düşənlərin ailələri də daxil olmaqla 1630 ailə ilə görüşülüb və ehtiyacı olanlara psixoloji dəstəyə başlanılıb. Ödənişsiz dərman preparatları verilib. Bilirsiniz ki, müharibə səngərlə yanaşı eyni zamanda biz COVID-19 pandemiyası da bağlı mübarizə aparırıq və tam təhlükəsizlik şərtlərinə riayət etməklə Nazirliyimiz tərəfindən peşəkar psixoloq və psixiatrlar Respublikanın ayrı-ayrı bölgələrini gəzərək hansı bölgələrdəki müharibədən zərər çəkmiş və şəhid olmuş bizim şəhidlərimizin ailə üzvləri var, onlara psixokorreksiya tədbirləri həyata keçirməkdədirlər. Bu tədbirlər nəticəsində ilkin olaraq həmin ailələrə səfər edilir, onların mövcud vəziyyəti ilə bağlı maraqlanılır, anket formalar tərtib olunub öncədən həmin bu psixoloqlarımız tərəfindən onlar doldurulur, ailələrin zəruri ehtiyacları
ailələrin mövcud problemləri hamısı araşdırılır, qiymətləndirilir və nə kimi köməkli göstərmək lazımdırsa, həm nazirliyimizə aid olan məsələ üzrə nazirliyimiz tərəfindən, eyni zamanda həmin ailələrin zəruri digər problemlər varsa, aidiyyatı qurumlara yönləndirilərək bu problemlər həll olmağa çalışılır. Və az öncə də qeyd etdiyim kimi, mütəxəssislər daim iş başındadırlar. Bununla yanaşı, psixososial dəstək tədbirləri ilə yanaşı, növbəti bir bizim dəstək tədbirimiz onlayn formada psixoloji dəstək tədbiri həyata keçirir Nazirlik. Bu fəaliyyətimiz də, belə deyək, hələ ay tamam olmayıbdır, noyabr ayının 19-dan etibarən başlanılıbdır və ictimaiyyətdə, mətbuat orqanlarında bu onlayn fəaliyyətlə də bağlı kifayət qədər məlumatlar verilmişdir. Buradan da fürsətdən istifadə edərək mən bizim nazirliyimiz tərəfindən yaradılan bu xidmətin mobil nömrəsini bildirmək istəyirəm ki, ehtiyacı olan insanlar o mobil nömrəyə müraciət etməklə zəruri ilkin məsləhətlər ala bilərlər. 050-406-75-85. Bu nömrəyə zəng eləməklə bu nömrə aktivdir və belə deyək, bizim onlarla psixoloqlarımız telefonda cavab verməyə hazırdırlar və istənilən fərd, istənilən vətəndaş birbaşa və dolayısı yolla qeyd olunan bu müharibədən zərər çəkibdirsə, təsirlənibdirsə, hər hansı bir psixoloji dəstəyə ehtiyac varsa, onlar bu nömrəyə zəng etməklə öz problemlərini, öz iradlarını, öz çətinliklərini bildirə bilərlər. Mən belə bir rəqəm bildirim, artıq bugünə qədər 200-dən artıq belə bir müraciət daxil olmuşdur və daxil olan bu müraciətlər hər biri tərəfimizdən araşdırılır, zəruri ilkin köməkliklər göstərilir. Bəli, olur bəzi müraciətlər hər an, yəni qeyd olunan bu layihə çərçivəsindən kənarda olur. Buna baxmayaraq, həmin müraciətlər də aidiyyatı üzrə Nazirliyin digər qaynar xətti vasitəsilə yönləndirilir və həmin insanlara mövcud şəraitdə zəruri köməkli göstərilir. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Şirvan, Lənkəran, Yevlax və Naftalan rehabilitasiya məsələlərində də Vətən müharibəsində yaralanmış hərbçilərimizə sosial-psixoloji xidmətlər göstərilir. İndiyədə Şirvan, Yevlax və Naftalan rehabilitasiya müəssisələrində isə 140 nəfərə sosial-psixoloji xidmətlər göstərilib. Xatırladaq ki, 1-ci Qarabağ müharibəsində şəhid olmuş vətəndaşlarımızın ailələri və Qarabağ müharibəsi əhalilərinin mənzil, fərdi evlər və avtomobillərlə təminatı məsələsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xüsusi fəaliyyət istiqamətlərindən biridir. Qurum rəsmisi Pərviz Səfərov deyir ki, həmin kateqoriyadan olan şəxslərin mənzil, fərdi ev və avtomobillərlə təminatı artım dinamikası ilə davam edir. 2018-ci ildə Nazirliyimiz tərəfindən bu kateqoriyada olan şəxslərin 626 mənzil və fərdi verilmişdir. Növbəti il bu say qalxmışdı və artıq 934-ə çatmışdı. Bu il isə Cənab Prezidentin tapşırığına uyğun olaraq rekord sayda Nazirliyimiz tərəfindən mənzil və fərdi evlərin verilməsi planlaşdırılmışdır. Bu 1500 say bizim Nazirliyin üzərində tapşırıq kimi qoyulmuşdu və artıq mən sizə deyə bilərdim ki, bu mənzillərin böyük əksəriyyəti həmin kateqoriyadan olan insanlara, yəni şəhidlərimizin ailə üzvlərinə və müharibə nəticəsi əlilliyi olan şəxslərə təqdim olunmuşdu. Respublikanın bütün bölgələrində şəhərlər və rayonlar da daxil olmaqla böyük əksəriyyət mənzillər təqdim olunmuşdu və bu proses mütəmadi olaraq davam etməkdədir və ilin sonuna qədər, son gününə qədər də davam edəcəkdir. Digər bizim fəaliyyətimizə aid olan məsələlərdən biri bu kateqoriyada olan insanların nəqliyyat vasitələri maşınlarla təminatı məsələsidir. 2018-ci ildən etibarən bu say durmadan qalxır. Bu il ərzində Nazirliyimizin üzərinə qoyulan tapşırıqlardan biri 400 nəqliyyat vasitəsinin həmin kateqoriyadan olan insanlara verilməsidir ki, artıq bu nəqliyyat vasitələrinin də böyük əksəriyyəti, demək olar ki, tamamına yaxını həmin kateqoriyadan müharibə nəticəsi əlilliyi olan şəxslərə verilmişdir. Bu planlaşdırılır ki, ilin sonuna Nazirimiz qarşısında qoyulan əsas tapşırıqlardan biri olan mənzil fərdi evlərinin, o cümlədən nəqliyyat vasitələrinin həmin imtiyazlı kateqoriyada olan şəxslərə tam formada və qoyulmuş rəqəmlərə uyğun olaraq çatdırılacaqdır.
Sədr müavini həmçinin onu da bildirdi ki, vətən müharibəsində şəhid olanların və yaralananların ailə üzvləri də dövlət tərəfindən müəyyən olunmuş eyni imtiyazlardan yararlanacaq. Bu kateqoriyadan olan insanların məşğulluq problemləri də həll olunur. Dövlət Məşğulluq Agentliyi tərəfindən şəhid ailələri və müharibə əlillərinin məşğulluq imkanlarının artırılması üçün tədbirlər planı hazırlanıb. Plan işğaldan azad edilmiş ərazilərin, döyüş zonasına yaxın olmuş bölgə sakinlərini, erməni terrorundan zərər çəkmiş şəxsləri də əhatə edir. Tədbirlər planında şəhid ailələri, müharibə əlilləri və iştirakçılarının özünü məşğulluq proqramına qısa zamanda növbədən kənar cəlb edilməsi, onların istehsal xidmət və kənd təsərrüfatı sahələri üzrə mal və materiallarla, avadanlıqlarla təmin edilməklə kiçik bizneslərinin yaradılması, döyüş zonasına yaxın olmuş bölgələrdə özünü məşğulluq proqramına cəlb olunan şəxslər üzrə kvotanın artırılması, proqram üzrə mal və materiallarla, avadanlıqlarla təminat işlərinin genişləndirilməsi, erməni terroru nəticəsində kiçik müəssisə və ailə təsərrüfatlarına ziyan dəymiş vətəndaşlara özünü məşğulluq proqramı çərçivəsində dəstəyin göstərilməsi, sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi proqramına şəhid ailələrinin, müharibə əlillərinin və iştirakçılarının növbədən kənar cəlb edilməsi, döyüş zonasına yaxın olmuş bölgələrdə bu proqram üzrə kvotaların artırılması, əsas qruplardan olanlar üçün nəzərdə tutulan kvotadan başqa əlavə olaraq şəhid ailəsi üzvləri və müharibə əlilləri üçün iş yerləri yaradan işə götürənlər üçün həmin iş yerləri üzrə əmək haqqının 100% dək maliyyələşdirilməsi layihəsinin hazırlanması, icrası və sair nəzərdə tutulur. Post-müharibə dövründə şəhid ailələrinin, müharibə əlillərinin və iştirakçılarının sosial müdafiəsinin gücləndirilməsi, məşğulluq tədbirlərinə cəlb olunması haqqında tədbirlər planına əsasən 1281 nəfər özünü məşğulluq proqramına cəlb olunub, 635 nəfərə aktivlər təqdim edilib, onlardan 700 nəfər şəhid ailəsi üzvü, 360 nəfər müharibədə yaralanmış şəxsin ailə üzvü, 194 nəfər müharibə iştirakçısının ailə üzvü, 27 nəfər Gəncə, Bərdə, Tərtərdə evi dağılmış şəxsdir. Haqqı ödənilən ictimai işlərə cəlb edilmiş şəxslərin sayı isə 152-dir. Əmək haqqının birgə maliyyələşməsi tədbirlərinə cəlb olunanların sayı 23 nəfərdir. Onlardan 16 nəfər isə işlə təmin olunub. Eyni zamanda biz tədbirlər planımız geniş istiqamətlər özündə ehtiva edir. Bu istiqamətlərin icrasının həyata keçirilməsi ilə bağlı biz hal-hazırda bütün işə götürənlərimizdən aktiv işlər aparırıq. Əmək haqqının birgə maliyyələşməsi tədbirindən ziyadə demək, həssas qrupdan olan şəxslərin işə qəbulu ilə bağlı kvotan iş yerlərinin, kvotadan əlavə iş yerlərinin yaradılması tədbirlər üzərində biz çalışırıq. Eyni zamanda kvota iş yerlərindən istifadə təhlilləri həyata keçirilib və potensial kvota iş yerlərimiz müəyyən olunub ki, bu istiqamətdə də bizim şəhid qəhrəmanlarımızın, ailə üzvlərinin, eləcə də digər xüsusi müdafiəyə ehtiyac olan şəxslərin işə göndərişlərin təmin olması təmin olunacaqdır. Bundan əlavə demək əmək haqqlarının 100% tərəfimizdən təmin olunmaqla sosial müəssisələrin yaradılması və məqsədli proqramın həyata keçirilməsi tədbirləri üzərində geniş hal-hazırda geniş işlər həyata keçirilir. Bu məqsədli proqramların icrası zamanı da bizim vətən müharibəsi iştirakçıları, vətən müharibəsi qaziləri və veteranları, eləcə də qəhrəman şəhidlərimizin, həmçinin ümumilikdə birinci Qarabağ savaşı zamanı şəhid olmuş şəxslərin, ailə üzvlərinin də məqsədli proqramlarda üstünlük verilməsi tələbi var və biz bu şəxslərə üstünlük tanıyacaq bu məqsədli proqramı həyata keçirilməsi zamanı. Bundan başqa qeyd etdiyim kimi, özünü məşğulluq haqqı ödənilən ictimai işlərin təşkili sosial iş yerlərində əmək haqqının birgə maliyyələşdirilməsi tədbirlərində də biz davamlı olaraq bu qəbildən olan vətəndaşlarımızın məşğulluğunun dəstəklənməsi istiqamətli tədbirlərimizi həyata keçirəcəyik. Obyektivdə hələlik çatdıracaqlarımız bu qədər idi. Növbəti buraxılışlarda daha fərqli və aktual mövzularla yenidən qarşınızda olacağıq.